Azərbaycanda ona görə korrupsiya və rüşvətə qarşı mübarizə heç zaman ciddi effekt verməyibdir ki, bu prosesin qarşısını almaq istəyən insanların özləri korrupsiya və rüşvətin içində daim üzüblər. Son günlər ölkə gündəmində olan icra başçılarının həbs olunması xəbərinə Rüfət Səfərov da öz münasibətini bildirib. O, qeyd edib ki, daha əvvəl kiçik məmurların həbs olsa da bu cür vəziyyət Azərbaycan gerçəkliyində baş verməyib və bu miqyasda olan həbslər ilk dəfədir görülür. Son günlər Azərbaycanın siyasi gündəliyini iki sabiq icra hakimiyyəti başçısının və digər səlahiyyət sahiblərinin həbs edilməsi xəbəri məşğul edir. İnsanlar, müşahidəçilər maraqla bu prosesi izləyir. Təbii ki, bunun bir neçə səbəbi var, amma başlıca motiv bundan ibarətdir ki, bənzər hal son illərdə Azərbaycan gerçəkliyində baş verməmişdi. Ayrı-ayrı hallarda son dərəcə kiçik məmurların, baytar həkimlərinin, müəllimlərin timsalında korrupsiya faktından dolayı həbs edilməsini biz eşitmişdik, amma bu miqyasda olan həbslər ilk dəfədir. Azərbaycan hakimiyyətinin, söhbət təbii ki, Əliyev hakimiyyətindən gedir, dövründə korrupsiyaya qarşı, rüşvət xulağa qarşı kifayət qədər milli fəaliyyət planları, proqramlar, konsepsiyalar kağız üzərində mövcud olmuşdur. Və etiraf eləməliyəm ki, həmin normativ hüquqi aktların normaları əsasən qabaqcıl, belə deyək də, hüquq ənənələri ilə səsləşir. Amma təəssüf ki, bunu biz real həyatda müşahidə edə bilməmişik. Əksinə, zaman-zaman Azərbaycan parlamenti bu və ya digər korrupsiyaya qarşı qanunlar, normativ hüquqi aktlar qəbul edibsə, prezident tərəfindən, Nazirlər Kabineti tərəfindən fərman və ya sərəncamlar imzalanıbsa, paralel olaraq korrupsiya və rüşvət də bir o qədər dərinləşibdir. Çünki burada ciddi iradədən söhbət edə bilməz, məsələyə səmimi, hüquqi və ya siyasi yanaşmaqdan bəhs etmək doğru olmaz. Səfərov əlavə edir ki, illərlə Goranboyda çalışmış, daha sonra Ağstafaya təyin olunan icra başçısının hansı səbəblərdən daha öncə korrupsiya faktları araşdırılmayıb. O, insanlara bu mövzularda ayıq olmalarını bildirib. Düşünürəm ki, insanlarımız, xüsusilə proseslərlə maraqlanan vətəndaşlar ayıq sahib olmalıdır. Hakimiyyətin göstərmiş olduğu siyasi şounun küyünə düşməli deyil. Bu proses sadəcə olaraq onsuz da şiddətlənən hakimiyyət daxili qrupların son dərəcə ziddiyyətli bir formasıdır, kəskinləşmiş formada özü də. Bir klan digər klanın bütün tör-töküntülərini təmizləyib, bütövlükdə Azərbaycana yeni bir, belə deyək də, siyasi, hakim siyasi sima təqdim eləmək istəyirlər. İllərlə Goranboyda icra hakimiyyətinin başçılara fəaliyyət göstərmiş, daha sonra isə cari ilin aprel ayında Ağstafaya təyin olunmuş başçının uzun illər ərzində rüşvət və korrupsiyadan məşğul olması barədə hər hansı bir məlumata malik olmayıbdır. Azərbaycanda ona görə korrupsiya və rüşvətə qarşı mübarizə heç zaman ciddi effekt verməyibdir ki, bu prosesin qarşısını almaq istəyən insanların özləri korrupsiya və rüşvətin içində daim üzüblər. Daha sonra Rüfət Səfərov keçirilən islahatlar haqqında öz fikirlərini bildirib. Sadəcə qeyd etdiyim kimi, hakimiyyət artıq 19 yanvar məşhur mitingindən sonra kifayət qədər silkələndi. Ayrı-ayrı sahələrdə formal da olsa və yaxud da
öz hakimiyyətini sürdürmək üçün də olsa addımlar atmış oldu. Parlamenti buraxdı. Parlament seçkiləri ertələndi, prezident seçkiləri ertələndi. İnsanların başını qatmaq üçün bu və digər siyasi hüquqlar çıxarıldı. Bu gündə artıq hakimiyyət uzun illər öz qulluğunda dayanmış olan sadiq xidmətçilərini cəzalandırır. Nəinki cəzalandırır, onları həbs atır, qarşıda onları illərlə azadlıqdan məhrum etmə cəzası gözləyir. Əgər Azərbaycan hakimiyyəti, şəxsən hörmətli prezident İlham Əliyev korrupsiya və rüşvətə qarşı ali hüquqi iradənin sahibi kimi mübarizə aparmaq istəyirsə, buyursun ölkədə fəaliyyət göstərən nazirlərin, deputatların, səlahiyyət sahiblərinin, iri, orta və xırda məmurların gəlir bəyannaməsini şəxsən qəbul etsin, parlamentə təqdim olsun, cəmiyyət istimaiyyət bundan məlumatlı olsun. Bu halda, bəli, mən və mənim kimi digər hüquqçular, eyni zamanda vətəndaşlar gerçək bir hüquqi iradədən və istəkdən təbii ki, bəhs edə bilər və bunu ən azı görməzdən gəlmək artıq proseslərə qərəzli və ədalətsiz yanaşmanı qaçılmaz edir.